sizden xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Sentyabrın 27-sində səhər saatlarında Ermənistan silahlı qüvvələri geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrimizi iri çaplı silahlar, minaatanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutub. Nəticədə bir neçə mülki əhali həlak olub və yaralanıb. Təxribatın qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə qoşunlarımız cəbhə boyu əks hücum əməliyyatına başlayıb və bir neçə kəndi işğaldan azad edib. Hazırda cəbhə boyu döyüşlər davam edir. Ölkə başçısı Ali Başkomandan Cənab İlham Əliyevin Azərbaycan Respublikasında qismən səfərbərlik elan edilməsi haqqında sərəncamından sonra 10 minlərlə insan ordu sıralarına könüllü olaraq müraciət edib. Səfərbərliyə çağrılan və könüllü olaraq müraciət edənlər məşğələ və təlimlərə cəlb olunaraq komplektləşdirilib, onlara silah və texnikalar təhkim edilib. Könüllü olaraq hərbi xidmətə doğma milli ordumuzun sıralarına qatılıram və şəxsi həyatın Rusiyalı çox böyükdür. Bunu mən bir keçmiş döyüşçü kimi hiss edirəm. Artıq 92-ci il deyil, çox böyük dəyişikliklər baş vermişdir. Bizim ordumuz çox güclü ordudur və mən buna inanıram və mənim bölüyüm də mənimlə bərabər bu tapşırıqları yerinə yetirmək üçün hazırdır. Hazırda təlimlərə cəlb olunan səfərbərliyə çağrılan və könüllü olaraq müraciət edənlər tezliklə döyüş meydanına atılmaq üçün səbirsizlənirlər. 2006-cı il Azərbaycan ordusunun güclü zəfəri olan aprel döyüşlərinin şəxsən iştirakçısıyam. Tam səmimi desəm, bu dəqiqə barmaqları qaşını tətiyi basmaq üçün, erməni ordusunu məhv eləmək üçün. Sadəcə komandirimizin təbii ki, əmrlərini gözləyirik qabağa getmək üçün. İnşallah gedəcəyik də və bizim şərəfimizi olan Azərbaycan bayrağını inşallah Şuşada, Qarabağın mərkəzində dalğalandıracaq. Hər birinin vətənpərvərliyi hissi, mənəvi psixoloji vəziyyəti yüksək səviyyədədir. Onlar yaxşı bilir ki, ermənidən fərqli olaraq biz öz torpaqlarımızda vuruşuruq. Məqsədimiz və müqəddəs vəzifəmiz işğalda olan torpaqlarımızı azad etməkdir. Onlar belə bir vaxtda bir daha sübut etdilər ki, xalqımız ordumuzun yanındadır. Xalq ordu birliyi isə dosta qürur, düşmənə isə qorxu hissi yaşadır. Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin dediyi kimi biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.